Ey Rəbbimiz, cəhənnəm əzabını bizdən soğuşdur. Şübhəsiz ki, onun əzabı həmişəlikdir. Allah Azza və Cəllənin çox sevdiyi bir qrup insan vardır. Onlar dua edərkən cəhənnəmdən Allaha sığınırlar. Ey Rəbbim, cəhənnəmi görmək istəmirəm. Məni cəhənnəmdən quru, məni cəhənnəmdən uzaq et. İnnə əzabəhə kənə qaramən, innəhə səət müstəqarran və müqamən. Onun əzabı çox şiddətlidir. Çox ağır bir cəzadır. Cəhənnəm ateşinə dözə bilmərəm. Bura dəhşətli bir yerdir. Qısa və ya uzun müddət olmasının fərqi yoxdur. Surənin bu hissəsi çox önəmlidir. Ayədə müstəqarran az vaxt, müqamən isə uzun vaxt mənasını verir. Üzücüdür ki, günümüzdə gənclərin verdiyi suallar sanki cəhənnəm ateşi çox da böyüdüləcək bir şey deyilmiş kimi təəssürat yaradır. Məsələn, mən bəzi haram şeyləri etsəm də, cəhənnəmdə sonsuza kimi qalmayacam, düzdür? Çünki mən müsəlmanam. Cəhənnəmə getsəm də sonsuza qədər orada qalmayacam ki. Ayədəki dua isə, nə bir az, nə də çox cəhənnəmdə olmaq istəmirəm, cəhənnəmi görmək belə istəmirəm şəklindədir. Allah cəhənnəmi görmək belə istəməyən və bunun üçün ona çoxca dua edən qullarını bu ayədə tərifləyir. Lakin bəzi müsəlmanlar, doğrudur, cəhənnəmə getmək istəmirəm, amma bilirsən, bir az günah işləyə bilərəm, onsuz da sonsuza dək qalmayasıyam ki, deyirlər. Və bu, eyni ilə İsrail oğullarının dediyi kimidir. Onlar da bir neçə gündən ziyan olmaz, o qədərinə dözərik, onsuz da ondan sonra cənnətə gedəcəyi deyirdilər. Burada bir az günah işləsək də, nəticədə ən çox bir həftə cəhənnəmdə cəzamızı çəkib, daha sonra cənnətə girəcəyik deyirlər. Allah Azza və Cəllə belə insanlar haqqında onlar Rəhmənin qulları deyirlər deyir. Rəhmənin qulları, ey Rəbbim, mənə cəhənnəmi göstərmə. Mən onu görmək belə istəmirəm. Nə bir gün, nə iki gün, nə bir dəqiqəlik, nə bir saniyəlik, nə də ki əbədi olaraq. Ənbiya surəsində cəhənnəmin ən yüngül təbəqəsini təsvir edən bir ayə vardır. Allah Azza və Cəllə Quranın çox yerində cəhənnəmdən bəhs edir. Amma bu ayədə cəhənnəmin ən zəif, ən yüngül, ən yuxarı təbəqəsindən bəhs edir. Bu təbəqə ən yüngül cəzadır. Bu ayədə hələ ateşə girməmiş bir insan təsvir olunur. Hələ cəhənnəmə girməyib, sadəcə havası ona dəyib. Buna görə də ona çox yaxınlaşmaq olmur. Bilirik ki, yanan bir ateşin isti havası olur və buna görə də oda yaxınlaşmaq olmur. Bu isti hava ərəbcədə ləfhə adlanır, lam hərfi ilə. Ancaq ayədə ləfhə deyilmir. Və lə in məshəthum nəfhə deyilir. Nəfhə, nun hərfi ilə. Nun ilə başlayan sözün mənası sərin hava mənasına gəlir, yəni isti hava deyil. Nəfhə sözünə misal verəsi olsaq, məsələn, bəzən qapını bağlayarkən sərin bir külək əsər, bax bu nəfhədir. Allah Azza və Cəllə də deyir ki, onlar cəhənnəmin havasını nəfhə hiss edəcəklər. Heç cəhənnəmə girməmiş, kənardan onu hiss edəcəklər. Onlar hələ cəhənnəmə daxil olmayıblar. Onlar hələ yanmayıblar. O da girməyiblər və ya nə isə yeməyiblər. Onlar sadəcə havaya məruz qalıblar. Üstəlik, heç isti küləyə belə deyil, sərin küləyinə məruz qalıblar. Külək onlara sadəcə toxunur, çox azacaq. Məshəthum. Bəzən nə isə bişirərkən və ya qaynadarkən əlimizə su sıçrayır, amma bu hava deyil, su və ya hansısa mayedir. Allah Azza və Cəllə onlara isti su toxunacaq demir, əksinə sadəcə sərin mehi toxunacaq deyir və bu sadəcə anlıq bir təmas olacaq. Sadəcə bir anlıq toxunuş və səlam. Yəni, onlar küləklə çox təmasda olmayacaqlar. Ayədə nəfhədu əzəbi rabbik deyilmir. Onlar sadəcə çox az bir hava, nəfhətun min əzəbi rabbik toxunacaq deyilir. Yəni, bu çox az bir şeydir, çox kiçik bir şey. Hələ qapılar tamamilə açıq deyil. Başqa cür desək, pəncərədən gələn zəif bir külək bir anlıq sizə toxunur. Eyni ilə bunun kimi onlara da ilk dəfə cəhənnəmin sərin mehi gələcək. Cəhənnəmə daxil olmamışdan əvvəl sadəcə bu qədər kiçik bir azab onlara toxunacaq. Lakin yenə də o insanlar, yə və ilənə, and olsun ki, həyatım boyu bu qədər çox əzab çəkməmişəm deyərlər. Mənə ən şiddətli əzab verilir deyə ahnali qoparacaqlar o insanlar. Əslində, veil sözünün mənası cəhənnəmin ən pis yeridir və cəhənnəmin bu yerinə düşən isə mən cəhənnəmin ən pis yerindəyəm deyir. Yə və ilənə, ancaq hələ cəhənnəmin içərisində deyil o adam. Müsəlman isə anlayır və dərk edir ki, İnnə həsəət müstəqarran və müqamən. Mən orada nə bir az, nə də çoxlu qala bilmərəm. Mən Allahın əzabından qorxmayan bəni İsrailin düşüncəsində olmamalıyam. Onlar, cəhənnəm odu bizə bir neçə gündən artıq əzab verməz, bu qədərini dözərik deyirdilər. Mən qızmar günəşdə filan qədər yolsuz getmişəm, ona da dözərəm. Lakin möminlər onlar kimi cahil deyirlər. İnnə həsəət müstəqarran və müqamən. Və Allah buna görə onları çox sevir. Onlar, ya Rabbi, cəhənnəmi görmək belə istəmirəm deyə dua edirlər.
Bu dua belə onların Allahın sevdiklərindən olmaları üçün kifayətdir. Subhanallah. Bu necə də böyük rəhmətdir, necə də böyük bir lütfdür. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.